Mən Zeynalova Həcər Məmməd qızı, Şirvan şəhər sakiniyəm. 20 yanvar 1016-da yaşayıram. Səhər saat, ayın 12-sində saat 10 yarısı radələrində qapım döyüldü. Oğlum Zeynalova Ramiz, Ramiz oğlu, məhbus olunmuşdu vaxtında. Məhbusluğundan 8 aydı gəlmişdi. Namaz qılıb, Quran oxuyan, Quran əhli bir oğlan idi. Çatıcılığına, fəhlətçiliklə məşğul olurdu qardaşıyla. Heç nədən xəbərsiz yatdığı vəziyyətdə uşağım, qapı döyüldü, polislər evə daxil oldular. Heç bir əlində əsası olmayaraq evə hücum çəkib, oğlumun bütün paltarlarını əynində çıxardıb yoxladılar, pastellərinəcə töküb yerə axtardılar, sonra qolundan buraraq oğlumu təbliğ evdən çıxarmalı oldular. Mən bir ana kimi yıxıldım onların əlinə, əyağına, yoldaşım ağsaqqal bir kişi yalvardı ki, açın mənə deyin görüm ki, bu nə hadisədir. Nəyə görə mənə oğlumu aparırsınız? Onlar mənə belə cavab verdi ki, vaxtında bilərsən, nəyə görə aparırım. Oğluma mən özüm sual verdim ki, oğlum bu nə hadisədir? An verdim mənə ki, ana, oxuduğum Quranı and olsun, heç nədən xəbərim yoxdur. Bir müddət belə burada saxladılar mənim oğlumu, heç bir şeydən xəbərim olmadan. Gözləyirdim ki, nəticə nədir? Bir ana kimi maraqlanırdım. Mənim oğlumdan 3-4 gün bundan qabaq xəbər gəldi şualandan ki, sənin oğlun pis vəziyyətdə döyülüb, bədənində qara ləkə izləri var, komissiya təşkil olunub, mənim oğlum haqqında tərtibat yazılıb, onun delosunu arxına qoyulub. Mən bir ana kimi narahat oldum. Axı, mənim oğlumun cinayət, belə bir cinayət, nə cür cinayət yaradıb ki, mənim oğlum? Əgər belə bir hakimlərin ixtiyarı var ki, mənim oğlumu o vəziyyətdə döyüb şikəst edib. Mənim o yaşında uşağımı heç bir günahsız olmadı, əlində sübut olmadı. Heç bir axtarış mənim evimə məlumat göndərmədi, mənim uşağımın o vəziyyətdə əlin qolunu bağlayıb təkbiliyyətə aparıblar. Sonra da onu o vəziyyətdə salıb, aparıb atıblar təhsilxanaya, uşağının təhsilxanasına. Mən ona görə bir ana kimi narahat oldum, gəldim Şirvan şəhərinin qəbulunda oldum, müstəntiq. Bəhruz müəllim yanında oldum. İçəri daxil oldum, onlara sual verdim ki, mənim oğlumun nə günah var idi ki, mənim oğlumu döyüb o vəziyyətə salmışsınız. Orada mənə cavab verdilər ki, biz müstəntiqmiyik, biz uşaq döyməyə haqqımız yoxdur. Dedim, axı, mənim uşağımı siz qərar vermişsiniz, döydürmüşsünüz. Dedilər, ola bilsin ki, sənin uşağı şualanda kiminləsə savaşı belə olur. Hansı ki, şualanda mənə xəbər gəlmişdi ki, sənin oğlun faq döyülərək, əzlərək pis vəziyyətdə qəbullənmişdir. Bir ana kimi müraciətləri ilə uşağının da başında bir iş gəlsə bizi döyüb. Mən ona görə sizdən artıq icra da xahiş edirəm ki, əgər bu vəziyyətdə Şirvan şəhərinin polisinin rəisi, məcər, hara baxır ki, onun xəbəri yoxdur ki, biz anaların belə fəryadını eşitmək, bir mən döyürüm, dönə-dönə belə hadisələr olur Şirvan şəhərində. Şirvan şəhərində dönə-dönə belə öz başına çalıq olur. İndi də əgər mənim oğlumun günahı varsa, əgər oğurluq eləyibsə, nəyəsə cinayətkardırsa, cinayətə cəzasını devlət qanununa aminə çəkilsin. Yoxsa kamı döyü-döyə məcbur boynuna qoyulsun. Mənim evladımdan əvvəl 4 nəfər tutulur. Onların nə ilə əsasında bilmirəm, onlar buraxılıb azadlıqdadır. Ancaq mənim uşağımı döyə-döyə, hansı ki oğurluq gedən evə aparırlar. Heç o qapını mənim oğlumu tanıyım. Müstəntiqin öz dili ilə dünən mənə dedi ki, mən sənin oğlunu tutdum qolundan apardım, döyülmüş vəziyyətdə apardım, yəqin. İndi o mənə demir. Mitrinə vurub boynuna qoyub yazdırır, aparım şu anda. Uşağıma görkəzib ki, haldan oğurlamışsan bunu. Uşağım bir ağacın görkəzi ki, bu ağacın altında. Evin sahibi deyib ki, yox, o ağacın altında döyürdü. Həmin o köylə əşyalar evin arxasına yığmışdı. Mən bunlara sual verdim ki, nə aparım, haradadır? Əldədir aparılan şeylər, kimə satdım? Dedik, köylə bir dənə zil maskı və xaladenlik olub, bir dənə də vesibət olub. Mən buna sual elədim ki, bu xaladenlik, zil maskı və xaladenlik, mənim oğlum tək dana çiğninə götürüb apara bilərdi. Bəs o hara satdım? Dedi ki, Bakıda aparıb satdım. İndi mən sizdən xahiş edirəm, bir vətəndaş kimi, bir savadsız qadın kimi. Əgər onun qüvvəsi, gücü çatır ki, köhnə zil xala denir ki, kürəyimə qoyub köhnə xala denir ki, Bakıya aparıb satır. Baxıram, görürəm ki, bunlar hamısı qondurma bir işini mənim uşağımın başına gətirirlər. Türmədən çıxdığına görə onun başına boyun atırlar. Yəni, əgər bu məhbus olub qayıdıb gəlir, cəzasını alıb. Şirvanda nə hadisə olacaqsa bunun üstü atılmalıdır mənim evladımı. İndi sizdən artıq dedi, xahiş edirəm. Bir ana kimi, mənim fəryadımı eşidir. Mənim uşağım bu dəqiqə xəstəxanadadır. Ona görə mən sizə müraciət edirəm. Qanun naminə. Görün mənim uşağım, əgər cinayət cəzası varsa, nə dögülməyə haqqı var mənim evladımın?
Mən evamın bəşini böyrək, zədənim, qaracağızdır, mənim heç nə xəbərim yoxdur. Ancaq bir dədən onu bilirəm ki, mənim uşağım əyəqə yerə basıb gəzə bilmirmiş, qıçının qolunun ağrılar döyülməyindən. Həmin də faktdır, xəstəxanada o fakt əldədir. Ona görə sizdən artıq rəzə xaric edirəm, sizə müraciət edirəm, bir Azərbaycanlı qadına kimi, bir ana kimi. Mənim bu səsimə səs verəsiniz. Zeynalı Bəhəcəm, Məhəmməd qızı, Şirvan şəhər sakiniyəm. Mən artıq dərəcə sizdən xahiş edirəm ki, mənim bu səsimə Cənab Prezidentimiz İlham Əliyev yoldaşdan kömək istəyirəm. Onun xanımı Mehriban xanım Əliyevdən kömək istəyirəm. Daxili İşlər Nazirliyi olan Ramil Üsubovdan kömək istəyirəm. Müdafiə şəhər prokurorumuz, baş prokuror Zakir Qararovdan kömək istəyirəm. Mən sizə bildirmək istəyirəm ki, Şirvan şəhərində polis idarəsində öz başlanğız baş alıb gedir. Heç kimin fəryadını eşidən yoxdur. Öz başlanğızadır. Mənim sizə bildirmək istəyirəm ki, öz çıxışımda sizdən xahiş edirəm ki, mən Zeynalova Həcər Məmməd qızı qızının şikayətini nəzərə alaraq mən sizdən tələb edirəm, xahiş edirəm ki, bir ana kimi, bir vətəndaş kimi mənim oğlum Zeynalov Ramil, Ramiz oğlu saat 12 radələrində yatılmış vəziyyətdə polislər heç bir mənə xəbərdarlıq etmədən qapını zorla açıb evimə daxil oldular. Bir nəfər öz sahəm polisin Rəhim müəllim polis formasında idi. Onun yanında qalan, onunla bərabər evimə daxil olan 3 nəfər sıravı paltarda tanımadığım bir şəxslər evə daxil oldu. Oğlumu yataqdan, qolundan tutub qaldırdılar. Onun pastelini yerə atdılar. Əlini qolunu burub, təpik ilə oğlumu evdən çıxarmalı oldular. Mən bir ana kimi müraciət etdim onlardan ki, mənim bu oğlum nə iş tutub ki, nə səbəbdən mənim oğluma belə cəzə ilə evdən aparırsınız. Onlar dedi ki, məhkəmə polis dairəsində öyrənib bilərsiniz nədir. Mən nə qədər yalvardım onlardan, xahiş elədim ki, bir anıyam, narahatam, açın deyin, onlar mənə heç bir söz demədi. Ayının 12-sində mənim oğlum açsız, ərin üzün yumağa da imkan vermədilər. O bir istəyən çay içməyərək, fəhrə uşaq idi. Onu döyə-döyə, qolun bura-bura təpikliyin maşına midib apardılar. Maşına mindirən ərəfələrində sahə polisi özü onlara dedi ki, siz belə hərəkət nəyə edirsiniz ki? Bəlkə heç bunun heç bir cinayətdə əli yoxdur. Xalqın uşağı niyə bu zorla təbliğə təbliğə aparırsınız? Onun bu sözünə də onlar imkan vermədi, onun bu sözlərinə də onlar əhmiyyət vermədi. Mənim uşağımı döyə-döyə əlin qolun burub maşına basıb apardılar. Ayın 12-sində döyülə-döyə mənim uşaqlarımı nə cür döyüblərsə, onun fəryadı mən eşitməmişəm. Əgər orada olsaydım mən, onun o fəryadına qışqırığına mən oranı bilirdim ki, nə edəcəm. Ona görə ki, belə mənim kimi analar çoxları var. Ancaq ki, deməyə hüquqları çatmır. Nəyə görə hüquqları çatmır? Ağzımızı açıb dinə baxdı, bizi boğurlar. İmkan verirlər ki, biz analar öz sözümüzü lazımlı reylərə müraciət edək. Ayın 15-də mənim oğlumu Şualan zonasına göndərdilər. Orada mənə xəbər gəldi. Mənim oğlum xəstəxanaya yerləşdirdi. Onu o qədər döyüb işgəncə əzab vermişlər ki, ona olan cinayət etmədiyi cinayətkarı boyuna qoymuşlar. Halbuki mənim oğlumun o işdən heç bir xəbəri olmayaraq. Mən axırıncı dəfə ondan xəbər aldım ki, mənim oğlum nə cinayət öyrədir? Nəyə görə mənim oğlumu bu vəziyyət salırsınız? Oğlum özü də mənə dedi ki, ana, Allaha and olsun, oxuduğum Qurana and olsun, mənim heç bir cinayət dəlim yoxdur. Mən üstündən bir 10 gün keçmişdi, oğlum özün biraz yüngül hiss eləyəndə telefonla mənim məlumat verdi ki, ana, məni pis vəziyyətdə döyüblər, işgəncə veriblər, qolumu, qıçımı, ayağımın altına ağır rezin dübünkalarla o qədər vırıblar ki, mənim fəryadıma bütün zal eşdirdi. Ancaq bu qədər vəhşilik, bu qədər haqsızlıq, məyər harada görüşür ki, biz hansı devirdə, hansı devlətdə yaşıyoruz. Əgər mənim oğlumun cinayətdə əl varsa, məhkəmə qərarına, devlət qərarına hakim özü qərar keçsin. Mənə heç bir sərəncam göstərmədən, heç birindən xəbərim olmadan, mən heç onlara polis adı verə bilmərəm. Tanımırdım, bilmirdim kimidir. Qrajdan formada mənim evimə daxil oldular. Nəyin əsasında bilmirəm. Kimdənsə pul alıb, rüşvət alıb, başqasının yerinə mənim oğluma təcavüz edib, nəyə görə mənim oğluma əzabı verib, döyə-döyə onun boynuna haqqı qoyublar. Mən səhər gün üstündən 10 gün keçəndən sonra mən bunu bilmişəm.
Sonra mən polis məntəqəsinə yollandım ki, mənim oğluma nə günahı vardı ki, mənim oğlum hal-hazırda xəstəxanada yatır. Mənim oğlumun sənədləri orada təsdiq olunub, deyilən arasına yerləşdirib. Komissiya təşkil edilir, oğlumun döyülməsi haqqında qərar qəbul olunub. Mən oradan polis, Bəhruz müəllim, mən ona polis müstəntiq adı verə bilmərəm, ona görə müstəntiq belə qərar verə bilməz. Müstəntiq nə əsasdan, hansı devirdir ki? Müstəntiq yəqin, sizdən xahiş edirəm, hörmətli prezident, hörmətli baş nazir, hörmətli daxilişlər naziri, prokuror, mən o diplomu alanda and içmişdi ki, devlətli bağlarının başına sığa çəkəcəm, kəsib balalarının başını kəsəcəm. Mənim oğlum məhbus idi, 8 aydır türmədən gəlmişdi, kasıbçılığı ilə məşğul olurdu. Demək o türmədən gəlmişdirsə, məhbus olmuşdursa, cinayət etmişdirsə, cinayətin cəzasını alıb gəlmişdi. Əgər Şirvan şəhərində hansı bir nöqsan olacaqsa, hansı bir qanunsuz hərəkət olacaqsa, mənim oğlumun boyuna yıxılmalı idi. Mən onlardan sual elədim ki, Bəhruz müəllim, mən ona yenə deyirəm, müstəntiq demirəm. Ona görə müstəntiq o sizi düzgün araşdırardı. Əlində sənəd sübutla mənim evimə gələrdi. Mən valideynəm, mənə bildirərdi, mənim evladımı görür. Axı, mən valideynəm, mən evlad böyüdmüşəm. 27 yaşında, 27 yaşında, 37 yaşında oğlu böyüdmüşəm. Artıq mən öz əsəblərimi cırılmaya bilmirəm. Mən sizdən artıq dərəcə xahiş edirəm. Hara müraciət edirəmsə, mənim səsimi boğurlar. Mən sizə sözümü çatdıra bilmirəm. Mənə müstəntiq şəhər polis dairəsində xəbər verdilər ki, sənin oğlun şəhəri talayıb, dağıdıb. Ax, mənim oğlum nə ilə talayıb ki, subut əldə yoxdur. Mənə dedi ki, bir nəfərin evinə daxil olub, oradan xalı, köhnə metallum xala dəndik aparıb, bir dəndə versivət aparıb. Ax, bax, hansı məntiqə sıxandı ki, mənim oğlum o axı, yatmışdı təcizxanalarda, bilirdi ki, bunun cəzası nədir. Yenə də mən demirəm de ki, aparırsa da, məyər dögə-dögə bunu, əgər boynuna götürürsə, nəyə görə mənim oğlum döyülməlidir? Ondan əvvəl 4 nəfər tutulmuşdu, onlar haradadır? Onları bıraxıblar, nə yollansa, hansı istiqamətlənsə, mən özüm, özləri gözləri, böyle Allahları bilsin. Onları həmin təzxanadan çıxardırlar, mənim oğlum onların yerinə dögə-dögə boynuna qoyublar. Mən özləri mənə cavab verdilər, sualıma cavab verdilər ki, sənin oğlun Zeynalov Ramili, biz apardıq həmin evi, heç o evi tanımırdı da. Soruşduq biz ondan ki, hansı istiqamətdən bu əşyanı götürmüşsəm, o bir ağacı görkəzdik bunun altında. Biz bildik ki, onu tanımırdı, evin sahibi onlara deyib ki, həmin yerdə deyirdi, mən qoyduğum əşya evin arxasında idi. Dedim, bəs bu siz özünüz bu dillə deyirsiniz, əgər o cinayət törədməyibsə, törədmişdirsə, dəyi deyiləydi. Axı, o qorxusundan hər bir şey boynuna alıb. Dedi, sənin oğlun hamısı da öhdəsinə götürdü. Dedim, əgər öhdəsinə götürmüşsə, niyə dövülmüşdü? Axı, niyə o əzab ona vermişdiniz? Onun əllərinin altına, əyaqlarına, əllərinə, boynuna, kürəyinə, niyə görə rezin dübünqalarla o zülmü vermişsiniz? Mənim oğlum nə vəziyyətdə şu anın xəstəxanasında yatırdı? Nəyə görə? Onun sabahki günə, ona olmuş o cəzananın, ona olunan o mənfi təsirlərin səhər o qarşısında cavab verəcəkmi? Onun başına bir iş gəlir, bəlkə onun bütün sinirləri zədələndi, bəlkə onun beyni pozluydu, bəlkə mənim oğlum iflic vəziyyətdə oluydu, onda ona nə cavab verəcəkdi, mən anaya nə cavab verəcəkdi? Məyər belə qanun tələb olur ki, əlimizə düşdüyümüz məhbusu kasıbdırsa, pulu yoxdursa, türmədən gəlibsə, yəni onun boyuna haqsız nahaqdan belə bir cinayətə əl atmağa siz özünüz ona şərait yaradasınız. Bu, hansı devirdədir, hansı məntiqə sığan ədalətdədir ki, o müstəntiq adı mən ona vermirəm. Bu belə bir vəziyyət Şirvan şəhərində baş alıb gedir. Məyər onun rəisi harada idi ki, mənim uşağımın fəryadını eşitmədi. Məyər o rəis harada idi ki, o elə bir səlahiyyət vermişdi ki, işçilərinə ki, siz elə kasıblar əlinizə keçəndə istifadə edin, döyə-döyə, əzab verə-verə, sındıra-sındıra, töhmət edir, təhqiqir edə-edə, onların boynuna olmazın əzabını verə-verə, cinayətkar kimi boynuna elə bir cinayət işləri qoyasınız. Mən sizdən artıq dərəcə xahiş edirəm. Mən sizdən bir ana kimi, bir din xadimi kimi, mümin bir qadın kimi, mən sizdən kömək istəyirəm. Yoldaş prezidentimiz, mən sizə arxalanmışam. Yoldaş baş prokuror Zakir Qararov, Ramil Usubov, Mehriban xanım, mən sənə bir ana kimi, sən biz anaların anasısa, mən səndən ümid istəyirəm. Mən bu suallarıma cavab sizdən istəyirəm. Kömək istəyirəm sizdən. Mənim oğlum nə vəziyyətdə, onu döyənlərim
Adın mənə demişdi, ancaq yanımda qalmadı, yaşlı qadıma, bütün əsəblərim, özüm xəstəyəm, infarkt keçirmiş ağır xəstəyəm. Həmin günündən mən dərmanla, iğni ilə yaşayıram. Məhər bu, harada görüşüb ki, mənim oğlumu o vəziyyətə salsınlar, qanun namına hərəkət etsinlər, mən demirəm, cinayət törədimsə, qoy qanuna hakimlər qərar verirsən. Axı, sən at qınar mənim uşağımı polis məntəqəsində döy, əsındı. O vəziyyətdə götür, apar axtına, şualan qəsəbəsində, məcə devlət yoxdur, məcə haqq, qanun, ədalət yoxdur. Bu qədər bunların gözünü tutub, pərdə çəkib ki, bunların necə hərəkət eləməkləri özlərinə bu qədər arxayındırlar. Mən sizdən yenə də bir ana kimi xahiş edirəm, bir vətəndaş kimi xahiş edirəm, Azərbaycan qadını kimi xahiş edirəm, mənim bu oğlumun bu cür əzilməkin, döyülməkin, işgəncə verməyi barədə siz qərar qəbul edin. Möhtərəm hakimlər, mənim heç kimim yoxdur. Heç birində mənim əgər varlı, devlətli arxam olsaydı, əlimdə istəyim qədər imkanım olsaydı, mənim oğlum belə cəzalanmazdı. Mən sizə belə müraciət ona görə edirəm ki, sizdən artıq dərəcə xahiş edirəm. Belə bir hadisələ Şirvan şəhərində çox olub. Şirvan şəhəri çox, mən necə sizə bildirim ki, qanunsuzdur. Heç nəyə qanunla tələb etmirlər. Gəlin, yoxlayın, araşdırın, sizdən xahiş edirəm. Mənim oğlum döyülməyi haqqında qərar qəbul olunub. Onun sənədlərin arasında təsdiq olunub. Mənim oğlum xəstəxanadadır. Niyə görə belə, hansı cəsarətlə, hansı qüvvə ilə, kimə arxalanaraq mənim oğlumu vəziyyətə salırlar. Bəlkə mənim oğlumun başına bir iş gələcəkdi. Bəlkə mənim o döyülən vaxtda mənim oğlumun böyrəyi ciyarı batlayacaqdı. Mən onda üsyanı kimə qaldıracaqdım. Məyər mən üsyan qaldırsaydım da mənim oğlumu bir oğul kimi mənə qaytarıb verə biləcəkdilərmi? Zəhmət çəkmişəm, kasımcılıqla bir qarnı ac, bir qarnı toq evlad böyüdmüşəm. Məyər devlətin mənə belə evladımın mənə görə belə işgəncəsi olmağı qanuna ləyəqdirmi? Mən sizdən yenə artıqca xahiş edirəm, mənə kömək edin. Mən sizə yalvarıram, bir ana kimi sizə əl atıb, sizə ümidimi sizə bağlamışam, xahiş edirəm. Möhtərəm hakim prezident İlham Əliyev, onun xanımı Mehriban xanım Əliyeva, baş prokuror Zakir Qarayevdən kömək istəyirəm, Qararovdan kömək istəyirəm, Ramil Usubovdan kömək istəyirəm, Elmira xanımdan kömək istəyirəm, sizə and verirəm, oy Allaha, sizə and verirəm, oy bizi yaradan Allaha, belə mənim bu çıxışımı sizdən artıca xahiş edirəm, məni ümitsiz qoymuyor. Sizdən xahiş edirəm, mən sizə yaratmışam, sizə yalvarıram, köməksizəm, imkansızam. Mənim bu haqqımı ədalatla onu həll edir. Hürmətli Ramil Subov, mən sizə müraciət eləmişdim bu barədə. Oğlumun döyülməyi barəsində, böhtan üstünə atıb döyə-döyə böhtan üstünə qoymağı barədə. Bu günlər mən oğluma, mənə xəbər gəldi ki, sənin oğlun yatab gəlib ona yemək gətir. Mən oğluma yemək aparan vaxtı, mən içəri oğluma xahiş edim, görüşüm. Görüm ki, mənim oğlumun vəziyyətini dinləyəcəyəm. Mənə içəri buraxmadılar. Dedim, bir nəfər polis nümayəndəsi ilə girib, ona da etiraz edilər. Yeməyi verib geri qaytanda polislərdən bir nəfəri oğlumu köndən gətirib verdilər mənə. Ki, oğlum göndərib ki, anam yusun. Mən gedəndə yox, mənə elə gəlçin, nəyə görəsə bilmirəm, bu gün gətiriblər, axşamı da yenə geri qaytaracaq oğlumu. Bu da mənim oğlumuzda xahiş edirəm artıq dərəcə, bir ana kimi müraciət edirəm. Bu da oğlumun qanına köməyi, hansı ki o oğlumu döylə-döylə, hələ alt könləyə inindədir, bunun göndərdiyi üst polver könləyidir. Məyər belə qanun var ki, sizin polislər belə əməliyyatla mənim uşağımı belə döyə-döyə, təciz edə-edə, boynuna belə bir böhtanlar ata-ata onluq dəri varmı? Mən sizdən xahiş eləyirəm. Müraciət etmişəm bir neçə orqanlara, yenə də sizə müraciət edirəm. Mənə imkan vermirlər oğlumla görüşüm, bilim onu kimlər döyüb. Mən bilirəm ki, onu döydürən adam icraçılar döyüb. Onu da döydürən adam Kamran Zeynalov olar, yəqin ki, elə olar. Mənə icazə vermirlər oğlumla soruşum, onu kim səni döydü, kim səni bana bu vəziyyətə saldı. Görüşməyə mənə icazə vermədilər. Mən indi sizə rahatı dərəcə xahiş edirəm, indi gəlmişəm. Mənim ürəyim parça-parça oldu. Hürmətli Ramil Subov, mən sizə müraciət edirəm. Yəni, ona dəqən tübünkalar mənim ürəyimi parçaladı. Onun fəryadı mənə çatsaydı, Allah and olsun, mən onu dağdardım. Axı, mənim oğlumun günahı olmadan
bu qanlı köyün hansı zamanədir, hansı devirdir? Onlar niyə arxalanırlar ki? Hamısı rüşvət alırlar, rüşvət bazdırlar. Bu dəqiqə neçə ilə analar üsyan edir ki, hamısı bizə rüşvət tələb edir. Mənim pulum olmadığına görə oğlumun belə qanlı qadğın eləməyə haqları var. Bərmaranlı şəhəri, Şirvan şəhəri baş alıb gedir, kriminal vəziyyətdə. Məhər buna bir əncam çəkən tapılacaqmı? Mən sizə xarş edirəm. Mənim oğlumun belə fəryadını yerdə qoymayasınız. Bir Allah kimi sizə xarş edirəm. Bu dəqiqə gətir almışam əlimə, mən o qanlı köynəyi polis arasından ağlaya-ağlaya bağırma bazı gətirmişəm. Məhər bu hansı məntiqə sığan hərəkətdir, yoldaş Ramülüsü bu. Mən kasıbı xəstəliyəm. Bu gecə səhərə qədər mən ürəyimin ağrısında yata bilməmişəm. Ağır infarkt keçirmiş xəstəyə. Hansı ana buna dözə? Məhər bunu çırpanda olan, onların anaları yoxdur. Yəni, bunlara elə bir qərar, elə hökum, elə bir səlahət vermirlər ki, siz döyə-döyə, qanına qatan edə-edə, xalqın kasıb balalarının boynuna belə bir yük yükləyəsiniz. Sizə rahatlı dərəcəni xarş edirəm, sizə yalvarıram, bir ana kimi müraciət edirəm. Mənim bu çıxışımı, mənim bu sizə etdiyi müraciətimi nəzərə alasın, əncam çəkəsiniz mənim balamsın. Mən keçən dəfə öz bildirişimi sizə bildirmişdim. Zeynalova Həcər Məmməd qızı Şirvan şəhər rayonuna. Mən o dəfə oğlum haqqında müraciətləmişdim bütün orqanlara, sizə inanmışdım, sizə güvənmişdim. Mən iki gün bundan əvvəl oğlumla telefonla danışmışam, əlaqə saxlamışam. O mənə müraciətlədi ki, ana, mən heç nəyi, məni dögə-dögə məcbur boynuma qoyublar, mən heç ilə intervyu verməmişəm, mən heç kimə cavab verməmişəm, heç bir ərzəyə qol çəkməmişəm. Ancaq mənə xəbər gəlib ki, saytda oğlum qeyd edib ki, mən tutulmamışdan iki gün qabaq evdə möhkəm savaşmışam, öz-özümə qəsd eləmişəm, boynumu, boğazımı özüm kəsmişəm. Hansı ki, mən o mühafizəçilər ki, evə daxil olublar, əllərində heç bir sənəti, sübutu olmayaraq, qrajdan formada, yalnız bir nəfər polis, öz nədir bu, sahə müvəkkilimiz olub orada. Onun, o özü görür ki, mən şifaniyyədən gətirib uşağımın paltara vermişəm. Özləri görür ki, o əynində geyindiyi paltar təzə şifaniyyədən çıxardı, verib geyindirmişəm. Bu nəyə görə mənim uşağımla belə yalandan sözlər yazdı? Mən bu günləri o məlumatı alandan sonra ki, saytdə bir oğlun cavab verib ki, mən özüm öz-özümə qəsdləmişəm, mən gəldim Şirvan şəhər prokuraturasına, qalxdım yuxarı Bəhruz müəllimin yanına. Dedim, sizdən xarş edirəm artıq dərəcə, mənim oğlumla görüşə icazə verin. Sizinlə əlaqə, tək girmirəm içəri, bir nəfər nümayəndə ilə. O mənə deyir, qalx rəis sizə, əgər icazə versə, buyur gedə bilərsən. Qalxdım rəisin yanına, Zeynalov Kamran müəllimi. Kamran müəllim mənə deyir ki, düş sən aşağı, ana, Bəhruz müəllim icazə verəcək sizə, o verməlidir. Mən də buradan öz bildirişimi bildirəcəm. Gəldim təkrarən Bəhruz müəllimin yanına. Bəhruz müəllim mənə dedi ki, o çöldə gözlə, içəri daxil olun. Dedim, nəyə görə gizlin-gizlin məni çöldə qoyub, qapının arxasında eşitdim, belə nəyə rəftar edirsiniz ki? Məyə, rəisin verdiyi rəyə də qərarına qəbulləmişsinizsə, əlbəttə ki, mən kiməm ki? Dedi, sizdə məyər qorxuram. Dedim, əlbəttə ki, qorxursun. Qorxursan ona görə ki, mənim əlimdə sizin kimi dübünka yoxdur, çatanı vırım-vırım. Qorxursunuz ona görə ki, mən uşağımın döyülmüş izlərini görəcəm. Dedi, get, hara lazım müraciəti verəm. Mən ona görə yenə də yanıram. Mənim oğlumun adından, yalandan saiddir, nədir başım çıxmır. Onlar da nəyə görə yalan məlumatlar verirlər? Axı, mən oğlumla özüm iki gün bundan qabaq danışmışam, əlaqə saxlamışam telefonla. Həmin günü oğlumu ki, bura gətiriblər zona, zondan bura gətiriblər. O gün mən oğlumla danışmışam. Oğlum deyib ki, mama, nə desələr inanma. Mən heç nəyə qol çəkməmişəm, heç bir icahat verməmişəm, heç məlumat verməmişəm, mənim bədənimdə döyülmüş izlər də var, mənim haqqımda yazılan deyil onlarda da, kağızlar yazılıb qoyulub orada, bu da mən göndərdim sizə qanlı köynəyim. Ona görə sizdən artıq dərəcə bir ana kimi xahiş edirəm, mənim bu şikayətimə lazımlı cavab verəsiniz və həmin adamları öz cəzasına çatdırasınız. İnanın o bir Allaha ki, mən orada yarım saat o polis xananın həyətində durdum, bütün analar mənim kimi fəryad edirdi. Rüşvət baş alıb gedir, qanunsuzluq baş alıb gedir. Bir an gəlin yoxluyun görün, bəlkə mən yalan deyirəm. Mənə nə olub ki, əhdini quran bir qadın, yapışdı qadın, əgər mənim uşağımın cinayəti var isə, mən heç çıxış etməyə xəcalət çəkərdim. Öz-özümə xəcalət çəkərdim ki, mən 64 yaşında qadın, nə üzrən əhli quran qadın belə bir cinayəti törəmsə, mənim uşağım, mən bütün aləmi bir-birinə qarışdırıram. Mən sizə yenə dönə-dönə bir ana kimi xahiş edirəm.
Sizə and verirəm o göydəki qüdrətli Allaha. Ən böyük inanımız Allahdır. Allaha and verirəm ki, bizim məsum balalarımızın qanı yerdə qoymayasınız. Onlara verilən işgəncə, əzabları siz də bir çarə edəsiniz.